Məsələ burasında son əsgər günlərindən etiraz aksiyasında təşkil edən heç bir siyasi partiya, siyasi təşkilat, qurum deyildi. Yəni, sosial şəbəkələrdəki aktiv gənclər idi və bunun siyasiləşməməyini də istəyirdilər. Çünki bu əsgər günlərinin ümummilli məsələdir, hansısa firqənin, partiyanın şəxsi məsələsi deyil. Ona görə orada qatılımla bağlı da eventlər yaradılır və eventlərə qatılımlar, məsələn 15 min, 20 min qatılacaq deyirlər, amma tam təbii ki, həmişə ondan aşağı göstərici olur. Bu, bütün dünyada belə qəbul olunur. Amma Azərbaycan reallığı üçün deyə bilərik ki, 12 yanvarda haradasa 5000, 3000, 5000 civarında insan çıxmışdı və nəzərə alsaq ki, bu özünü təşkil idi, bu hansısa partiyanın təşkilatının xüsusi bir təşkilatçılığı olmadan idi, bu böyük göstəricidir və nəzərə alsaq bu qədər repressiyalar var, bu qədər təzyiqlər var, bu qəşəng və böyük göstəricidir. Və əminəm ki, 10 martda da yenə ən azı 12 yanvardakı qədər insan çıxacaq, çünki əsgər ölümləri çox həssas məsələdir. Bəyəm, bugün o əsgər ölümlərinə etiraz edənləri döyən polisin evladı yoxdurmu, o həmin gənclərə hökm oxuyan hakimlərin evladı yoxdurmu, həmin prokurorluq orqanlarının evladları yoxdurmu, onların da evladları gedəcək əsgərə. Onlar da bilir ki, sabah 17-18 yaşındakı evladlarını göndərəcək Azərbaycan ordusuna və orada belə deyək, dedavşina özbaşınalıq ata-ana vəzifəsinə baxmır. Yəni ki, atan kimdir, anan kimdir, öləndə və yaxud da özünü ölüm həddinə çatdıranda o kim olur olsun. Yəni Lənkəran Əliyevin xatırı isə düzdür, cəbhə bölgəsində şəhid oldu erməni gülləsində. Amma hər halda vəzifəsindən asılı olmaq istənilən insanın qohumu, evladı əsgərliyə gedir. Bu, ümummilli məsələdir və əslində hökumətin özü də maraqlı olmalıdır bunda ki, insanlar aktiv bu məsələlərə münasibət bildirsinlər və əminəm ki, bildirəcək. Azərbaycan televiziyaları nəzərdə tutulursa, Azərbaycan televiziyaları qınamaqdan artıq keçib o tərəfə. Yəni, Azərbaycan televiziyalarında mətbuatda gözəl ad qoyulub. İndi mən etik normaların səhifəsində o adı təkrarlamıram. Yəni, Azərbaycanda televiziya adında bir şey yoxdur. Azərbaycanda televiziyalar kommunizm dövründəki mətbuat təbliğatçı, təşviqatçı və təşkilatçıdır anlayışı gedir. Yəni, bütün televiziyalar Yeni Azərbaycan Partiyasının təbliğatçısı, təşviqatçısı və təşkilatçısı qismindən çevrilir və bu televiziya deyil, bu bir hökumətin, ailənin mövqeyini əks elətdirən bir kanallar halına çevrilir. Yaxşı ki, müasir texnologiyalar, innovasiyalar imkan verir ki, tutalım, internet televiziyaları yaransın, müstəqil medialar yaransın və yaxud da PEK-dən yayınlanan kanallarda bağlansın. Yəni, nəzərə alsaq ki, bunlar, yəni bu medialar, bu müstəqil medialar sırf, məsələn, sizin kimi fədakar gənclərin və yaxud da təşəbbüskar insanların şəxsi vəsaitlərini, arzuları ilə vəsaitləri ilə profesionalca olmasa da belə deyək, başlanılır, həyata keçirilir, təbii ki, qaniyyədir. Yəni, bizə, məsəl üçün, ASTV-yə ayrılan illik büdcənin onda biri sizlərə ayrılsa, mən əminəm ki, ASTV-dən 10 qat artıq keyfiyyətli bir kanal açarsınız.